Salam, Muambi Xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Studiyada sizlər üçün Səməd Sınava çalışır. Sovet işğalından 99 ilə Türk Ocordu Yunkerlərin xatirəsinə əsr olunmuş abidə qarşısında səhər saatlarından etibarən insanlar toplaşmışdılar. Abidəni ziyarət edən hökumət və müxalifət nümayəndəlikləri müharibədə dünyasını dəyişənlərin xatirəsini yad ediblər. Müdafiə naziri onların töhfələri barədə danışıb. Bugünlə əlaqədar olaraq ölkə ərazisində yerləşən bütün dövlət qurumlarında və Gürcüstanın diplomatik nümayəndəliklərində bayraqlar endirilib. 1921-ci ilin fevralın 25-də Rusiyanın Qızıl Ordusu Tbilisi alaraq Gürcüstanın seçilmiş hökumətini devirib, nəticədə ölkənin işğalını həyata keçirib. 1921-ci il paytaxtın yaxınlıqlarında Tabax, Mela və Qocoryal ərazilərində Rusiyanın 11-ci ordusu ilə hər edici döyüş baş tutub. Prezident Qorda Gürcüstanın Milli Müdafiə Akademiyasına General Kvinitadze və Gürcüstanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçmiş döyüşçülərin xatirəsinə ucaldılmış abidənin önündə əkililər qoyub. Salomon Zurabişvili çıxış edərək 1921-ci ilin fevralın 25-də baş vermiş hadisələri xatırladı. Onun sözlərinə əsasən döyüş o gün başa çatsa da müharibə başa çatmayıb və insanlar müstəqillik arzusuna qurban gediblər. Prezident David Ağmaşenə belə adına Gürcüstanın Milli Müdafiə Akademiyasına gürcü döyüş silahları və sursatın təqdim olunduğu polkovnik Aleksandra Xeyid adına sərgi salonunun açılışı edilib. Zurabişvili Qorda Gürcüstanın Milli Müdafiə Akademiyasına General Kvinitadze tərəfindən Parisdə nəşr olmuş məmurlar və Kvinitadzenin qızı tərəfindən ipək parçada işlənmiş və müqəddəs Georginin əks olunduğu əlişini təqdim edib. Gürcüstan NATO-nun üzvü olmağa layiqdir. Amerika nəşri Washington Times Georgi Qaxaryanın məqaləsini dərc edib. Məqalədə Gürcüstan hökuməti başçısı Qaradəniz regionunun təhlükəsizliyinin əhəmiyyətinə diqqət çəkərək bu istiqamətdə Gürcüstanın oynadığı rolu vurğulayıb. Son günlərdə Ukraynada hərbi əməliyyatların yenilənməsi Qaradəniz regionunda tərəzidə nəyin durmasını bir daha vurğulayır deyə Gürcüstanın baş naziri qeyd edir. Məqalədə həmçinin qeyd olunur ki, Qaradənizin geosiyasi təhlükəsizliyinin təmin olunması problem olaraq qalır və məsələnin həlli Gürcüstanın dəstəyi olmadan mümkün deyil. Baş nazir məqalədə birbaşa qeyd edir ki, Rusiya Gürcüstanın NATO-ya tam hüquqlu üzv seçilməsinə qarşı çıxır. Georg Qaxarya hesab edir ki, NATO-nun Gürcüstanın təşkilata üzv olması ilə bağlı tələblərinə cavab verməsinin vaxtı gəlib çatıb. Buna da isə Gürcüstan Qaradəniz regionunun təhlükəsizliyini gücləndirmək üçün ABŞ və NATO-ya üzv ölkələrlə sıx tərəfdaşlığı davam etdirəcək. Xəstəliklərə nəzarət üzrə Milli Mərkəz sakinlərə təxirəsalınma zərurət olmadan Çinə, İrana, Cənubi Koreyaya və İtaliyaya səyahət etməkdən yayınmağı tövsiyə edir. Mərkəzdən bildiriblər ki, yeni koronavirus səbəbilə İtaliya ilə bağlı hava reislərinin məhdudlaşdırılması və ya digər ölkələrin götürməsi məsələlərinin müzakirəsi kompleks şəklində baş tutmalıdır. İtaliya ölkə daxilində profilaktiv tədbirlər görülür və risklər hadisənin inkişafından sonra qiymətləndirilməlidir. Koronavirusdan qorunmaq üçün Gürcüstanda profilaktik ölçülər gücləndirilib. İrandan sonra İtaliya istiqamətində də uçuşlar ola bilsin, məhdudlaşdırılsın. Son 2 həftə ərzində Çində, İranda və İtaliyada olan bütün sərnişinlər xüsusi yoxlamadan keçəcəklər. Bu siyahı yüksək risk qrupuna daxil olan digər ölkələrin əlavə olunacağı da istisna olunmur. Bu mərhələdə Gürcüstanda pandemiyaya hazırlıq rejimi gücləndirilib. Xəstəliklərə nəzarət üzrə mərkəzdən hazırda ölkə üçün əsas təhlükə mənbəyinin İran olması təksib etmirlər. Bu səbəbdən hava gediş-gəlişindən başqa digər məhdudiyyətlərin tətbiqi də müzakirə edilib. Muhammed tərəfindən hazırlanmış sujet izləyək. Tbilisinin yoluxucu xəstəliklər xəstəxanasına virus simptomları ilə 2 Çin vətəndaşı yerləşdirilib. Onlar dəmiryol stansiyasında imişlər və Batumiyə səfər etməyi planlaşdırırlarmış. Lakin digər sərnişinlər onlarda şübhəli simptomları müəyyən etdikdən sonra təcili tibbi yardım çağırıblar. Pasientlərin üzərində hazırda müvafiq tibbi təhlillər aparılır. Gürcüstan Dəmiryolları Birliyi isə sərnişinləri Batumiyə digər qatarla yola salıb. Onlar təxminən bir ay bundan əvvəl Şanxayı tərk ediblər və bir ay ərzində Dubayda olublar. Gürcüstana isə bir neçə gün bundan əvvəl gəliblər. Bu xəstələrin epidemik vəziyyətini və ilkin təhlilləri nəzərə alarsaq, bu insanların yeni növ koronavirusa yoluxmamalarını iddia etmək olar. Məlumatın nə və necə olduğunu dəqiq bilmirəm, lakin bizim qatarı dəyişdilər. Müvafiq tibbi personalı biz çağırdıq. Sərnişinlərin yubanmaması üçün onlara yeni qatar ayırdıq və bu qatar ilə reis həyata keçirildi. Koronavirusun yayılması baxımından qonşu İran Gürcüstan üçün Çindən daha böyük təhlükə mənbəyi hesab oluna bilər. Bu bəyanatı xəstəliklərə nəzarət üzrə Milli Mərkəzdən veriblər və İran ilə birbaşa hava reislərinin məhdudlaşdırılmasını da bununla izah ediblər. Eyni zamanda Gürcüstanın bütün hava limanlarında son 2 həftə ərzində İranda olan vətəndaşların yoxlanılması aparılır. İranda ölən və virusa yoluxanların sayı son bir neçə gün ərzində artıb. Tehrandan Tbilisi Beynəlxalq Hava Limanına ilk xüsusi reis dünən günün ikinci yarısında həyata keçirilib. İrandan ölkəmizə gəlmiş təyyarə ilə Gürcüstandakı İran vətəndaşları vətənlərinə aparılıblar.
Gürcistan'a 10 günlük gəlmişik. Övladım və nəvəm Amerikada yaşayır və İrana gələ bilmirlər. Biz isə Amerikaya gedə bilmirik. Bu səbəbdən burada görüşməyə qərar verdik və hazırda evə qayıdırıq. Mən Tbilisiyə ötən həftə gəldim və dünən evə qaydası idim. Lakin təəssüflər olsun ki, İran istiqamətində bütün uçuşlar ləğv olundu və hazırda bu reislə geri evə qaydıram. Hökumət və Səhiyyə Nazirliyi bir neçə gündür ki, müvafiq ölçülər götürüb. Məktəblər və universitetlər bu mərhələdə bir həftəlik bağlanılıb. İrandan sonra son bir neçə gün ərzində virusa yoluxanların və ölənlərin sayı İtaliyada da artıb. Epidemiya partlayışından sonra Milandan Kutaisiyə birbaşa uçuş dünən həyata keçirilib. Sərnişinlər bildirirlər ki, Milan və digər böyük şəhərlərdə panika qeydə alınmır. Hava limanlarında isə bütün sərnişinləri termoskrinik vasitəsilə yoxlayaraq səyahət tarixçəsi ilə bağlı suallar veriblər. Reisdəki sərnişinlərdən birində temperatur müşahidə olunub, onu Kutaisi klinikasına yerləşdiriblər və həkimlərin müşahidəsi altındadır. Panika olduğunu başa düşmək mümkün deyildi. Bunu bir tək insanların qoruyucu maskalar ilə gəzməsindən anlamaq olardı. Temperaturumu yoxlayaraq harda olduğum və haraya getdiyim barədə məlumatlar aldılar. Milana gedəndə temperaturumuzu yoxladılar, burada da yoxladılar. Şəhərdə sən deyən elə heç nə hiss olunmurdu. Sadəcə bəzi mağazalar və məktəblər bağlı idi. Gürcistana qayıtmış vətəndaşlardan fərqli olaraq İnga Qoqiçayışvili deyir ki, hazırda Lombardiyadadır və şəhərdə panika yaşanır. Supermarketlər və apteklər demək olar ki, boşalıb. İnsanlar isə İtaliya hökumətinin rekomendasiyasına uyğun olaraq öz evlərində qalır və bayıra çıxmırlar. Şəhərdə karantin elan olunub. Olduqca böyük panika var. Qoruyucu üz maskaları apteklərdə artıq satılmır. Biz gürcüləri hələlik hər hansı bir təhlükə təhdid etmir. Konsulluğun nömrəsi də var və səfərbər olunmuşuq. İran və İtaliyada koronavirusa yoluxma hallarının artmasına paralel olaraq ola bilsin Gürcüstanda əlavə profilaktik tədbirlər görülsün. Koronavirus üzərində işləyən xüsusi koordinasiya qrupu hazırda İtaliya ilə uçuşların dayandırılması barədə müzakirə aparır və ola bilsin İrandan sonra İtaliyadan da sərnişinlər Gürcüstana birbaşa reys ilə gələ bilməsinlər. Mərkəz Koordinasiya Şurasının əlavə profilaktik mexanizmlərin tətbiqi barədə də düşünə biləcəyini istisna etmir. Bizdə hazırlıq rejimi ciddi olaraq gücləndirilib, çünki Çin ilə müqayisədə bizim üçün hazırda əsas təhlükə mənbəyi qonşu ölkə hesab oluna bilər. Xəstəliyin yayıldığı digər ölkələrə yönəlik də eyni planın həyata keçirilməsinə dair müzakirələr aparılır. İran ilə bağlı qərarlar verilib və bu mərhələdə bu barədə müzakirə gedir. Bizim missiya Cenevrənin səhiyyə ofisi ilə aktiv şəkildə çalışır ki, virusun qarşısının alınması üçün sonrakı tədbirlər prosesinə Gürcüstan da beynəlxalq tərəfdaşlar ilə birlikdə qoşulmuş olsun. Yeni virusun qarşısının alınması məqsədi ilə Avtomobil Yolları Departamenti Çin şirkətlərinə Çindən işçi qüvvə gətirmələrinə qadağa qoyub. Departamentdən verilən məlumata əsasən qadağa müvafiq xidmətin şirkətlərin profilaktikaya dair tövsiyələri düzgün yerinə yetirməsinə əmin olmasına dək davam edəcək. Departamentin tapşırığı ilə şirkətlər üçün əlavə tənzimləmələrin hazırlanmasını Səhiyyə Nazirliyi planlaşdırır. Tənzimləmələrin icrasına isə qurumun özü nəzarət edəcək. Səhiyyə Nazirliyindən məsələnin ətraflı şəkildə öyrənilməsini xahiş etdik. Nəticədə müvafiq keçən qərar və tövsiyələr qəbul olunmuş olacaq. Buna da ki, bütün müqaviləçilərdən müvafiq təsdiqləmə olmadan ölkəyə Çindən əlavə personalın gətirilməməsi tələb olunub. Çindən gətirilmiş 34 Gürcüstan vətəndaşı isə yenə də Saçxirə tibb mərkəzi yaxınlığındakı mehmanxanada qalır. Həkimlərin sözlərinə görə onların hər biri müşahidə altındadır və 2 həftə ərzində müşahidə olunacaqlar. Bu mərhələdə onların heç birində koronavirus simptomları qeydə alınmır. Gürcüstanın Xarici İşlər Naziri BMT-nin baş katibi ilə görüşüb, görüş Cenevrədə BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığının 43-cü sessiyası çərçivəsində baş tutub. Görüşdə Gürcüstanın işğal olunmuş bölgələrindəki vəziyyət və münaqişələrin sülh yolu ilə təhəllində BMT-nin iştirakı müzakirə edilib. İşğal olunmuş bölgələrdəki ağır humanitar vəziyyətə də diqqət yönəldilib. BMT-nin baş katibi təşkilatın öz səlahiyyətləri daxilində konkret məsələlərin həllində təsirli rol oynamağa hazır olduğunu bildirib. Gürcüstan Cenevrədə keçirilən görüşdə erkən evliliyin qarşısının alınması istiqamətində hazırlanmış mexanizmləri təqdim edib. İnsan hüquqlarının müdafiəsi sahəsində dünyadakı nümunəvi ölkələr qrupunun üzvü olaraq nümayəndə heyətimiz öz təcrübə və mövcud vəziyyətə diqqət çəkib. Gürcüstanın Xarici İşlər Naziri tədbirdə çıxış edib. David Zalkalyani hökumət tərəfindən Gürcüstanda erkən evliliyin qarşısının alınmasının istiqamətində atılan addımlardan söz açıb. Nazir xüsusən də erkən nikaha mədəni damğa olduğu bölgələrdə Gürcüstan hökumət tərəfindən başlatılan maarifləndirmə kampaniyasında vurğulayıb.
Seçki sistemindəki dəyişikliklərlə bağlı hökumət və müxalifət arasında diyaloqun keçirilib-keçirilməyəcəyi hələ də bilinmir. Tərəflər bildirirlər ki, razılaşmanın əldə olunması üçün az vaxt qalıb. Hökumətin oponentlərinin bir hissəsi son cəhdə diqqət çəkərək diyaloqun yenidən qurulacağını istisna etmirlər. Hökumət ümid edir ki, müxalifət məsuliyyətli qərar verəcək və iqtidar tərəfindən irəli sürülmüş misli görünməmiş təkliflər razılaşacaq. Tbilisi Şəhər Məhkəməsi Xoraba küçəsində David Saralidzənin qrup tərəfindən qəsdən öldürülməsində ittiham olunan Mikhail Alandiya barəsində 1 il 3 ay müddətində həbs cəzası verib. Qərarı Tbilisi Şəhər Məhkəməsinin hakimi Nikoloz Margaşvili elan edib. Mikhail Alandiyanı Tbilisdə Xoraba küçəsində David Saralidzənin qrup tərəfindən ağırlaşdırılmış şəraitdə törədilmiş qətldə ittiham edərək keçən il iyunun 4-də yaxalayıblar. Onun barəsində iyunun 6-da həbs qəti imkan tədbiri seçilib. Xoraba küçəsində 2017-ci ilin dekabr ayının 1-də 2 yeniyetməyə xəsarət yetirildi. Şvili xəstəxanaya aparılana dək vəfat edib. David Saralidzə isə dekabr ayının 2-də xəstəxanada dünyasını dəyişib. Afrikada gürcü dənizçiləri əsir götürmüş dəniz quldurları hələ də əlaqəyə çıxmırlar. Onların tələblərinin nə olması hələ də bilinmir. Dəniz Nəqliyyat Agentliyinin rəhbərinin sözlərinə görə də gəmidə qalan digər dənizçilərin səhhətləri ilə bağlı heç bir təhlükə yoxdur. Silahlı şəxslər Liberiya bayrağı altında üzən tankerdən 10 dənizçini 6 gün bundan əvvəl əsir götürüblər. Onlar arasında 4 Gürcüstan vətəndaşı da var. Polis iki qadının qətlində ittiham olunan 2001-ci il təvəllüdlü şəxsi yaxalayıb. Qətl hadisəsi Zazaşvili 25 ünvanında baş verib. Ana və bala öldürülüb. İstintaq nəticəsində müəyyən olunub ki, müqəssir keçmişdə baş vermiş münaqişə zəminində nənə və anasını Tbilisdə öz mənzillərində yatmış vəziyyətdə olarkən balta ilə öldürüb. Hüquq mühafizəçiləri müqəssiri hadisə yerindəcə yaxalayıblar. Cinayətin törədildiyi alət dəlil olaraq götürülüb. Cinayət 16 ildən 20 ilədək azadlıqdan məhrum edilməni və ya ömürlük həbsi nəzərdə tutur. Qırmızı körpü yaxınlığında aksiya etirazçıların bağladıkları yol artıq açılıb. Algeti kəndinin sakinləri səhərdən etibarən içməli su probleminin həll olunmasını tələb edirdilər. Yerli sakinlər bildiriblər ki, 2 ildir onlara su verilmir. Etirazçılar ilə Marni Olimeri və onun müavinləri görüşüblər. Onların məlumatlarına əsasən problemin həll olunması üçün layihə artıq hazırdır. Aksiyada Sakrebulon Avropalı Gürcüstan Partiyasından olan üzvü Əhməd İmamquliyev də olub. Ətraf mühit üzrə Milli Agentlikdən verilən məlumata əsasən Gürcüstanın əksər bölgələrində bugün havanın yağmurlu keçəcəyi, qar yağacağı və güclü külək əsəcəyi gözlənilir. Qurumdan verilən məlumata görə dənizdə 4-6 bal gücündə fırtına proqnozlaşdırılır. Ətraf mühit üzrə Milli Agentlikdən bildirirlər ki, gözlənilən güclü yağış qərbi Gürcüstanda çaylarda suyun səviyyəsinin artmasına, dağlıq bölgələrdə isə qar uçqunu və torpaq sürüşməsi prosesinin aktivləşməsinə səbəb ola bilər. Bugün sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.